Rusiyanın Belqorod vilayətinə dron və raket zərbələri endirilib. Bu barədə yerli telegram kanalları məlumat yayıb. Nəticədə ölən və yaralılar var. Zərbələr yaşayış binasına iki şəxsi evə, bir neçə kommersiya obyektinə və minik avtomobilinə dəyib. Nəticədə partlayış və yanğın baş verib. Vilayət qubernatoru Vyacheslav Gladkov hava hücumundan müdafiə sisteminin işə düşdüyünü və raketlərin vurulduğunu, qəlpələrin düşməsi nəticəsində xəsarət alanların olduğunu deyib. Михаил. Что-то. Кусок. Чего-то тут у шандарашного. В общем, переехали. Туда, куда-то наверх упали. Не заходи пока в квартиру.